Burada da uşaqların böyüməsində yenə dünya görüşünün formalaşması çox önəmlidir. Bayaq da çox düzgün vurğuladınız ki, indi çox az uşaqlar var ki, teatrlara gedib, bədii ədəbiyyatı tapmır və yaxud teatrlara, muzeylərə getmirlər, abidələrimizi tanımırlar. Mən əminəm ki, inanın, bunları uşaqları gəzdirsələr, o uşaqların da özünü tanımasında... Vərdiş olaraq. Bəli, bəli, özlərinin tanımasında çox böyük rol olacaq. Bir dəqiqə bir məsələni də deyim, çox maraqlıdır. Bu, Azərbaycanda yalnız baş verə bilər. Demək, ölkənin bir sıra muzeyləri Mədəniyyət Nazirliyinin tabiliyindədir və onlar istirahət günləri işləyirlər və... Azərbaycan Tarix Muzeyi, Azərbaycan Milli Elmlər Akademiyasının tabeliyindədir. 6 və bazar günləri işləmir. Yaxşı, bu uşaqları da çıxardıb, həm valideynin vaxtı, həm uşağın da vaxtı 6 bazar olur. Həmən vaxtı muzeyin ağzı bağlıdır. Nə vaxt öyrədək bunu? Bu artıq başqa məsələdir, yəni ki, onun aidiyyatı qurumlar açmalıdır. Amma mən deyərdim ki, ölkəmizdə yerləşən, hətta ölkəmizdə...